seviyorsan garip işte. Danışırım yine ben. Elim kalemde tutur. Durup şiir yazıram seher seher sene mən. Sen hem benim kederim, sen hem de şadlığımsan. Sen benim esaretim, hem de azadlığımsan. Yoksa garip işte. Kalbim, hissim, düşüncem axı oyaqdı mənim. Necə nəfəs alıram? Havam ki yoxdur mənim. Yoxsan sən mənim üçün xoş arzularsan demək. Baharda qarsan demək. Qışda baharsan demək. Yoxsan sən mənim üçün daha çox varsan demək. Sevilənlər, sevənlər, ayrılığın, həsrətin əlindən dad çəkdi, dad. Eşq həsrətin anası, həsrət aşıqa ustad. Ömrün boyu qaçmısan, arxanca yürmüşəm. Səndə imkansızlığı, uzaqlığı görmüşəm. Həsrət öyrətdi mənə, hardayam. İndi hardan hara gedəcəyəm mən? Nəydim? İndi nəyəm mən? Həsrət öyrətdi həsrət, vaxtın harda başlayıb haraya vardığını. Həsrət öyrətdi mənlə başlayan bir həyatın səndə qutardığını. Həsrətinin gözü ilə mən dünyaya baxanda gecələr gündüz olur. Həsrətinin zülməti gözlərimə nur verir, idrakıma göz olur. Həsrətin başlananda başlanır bu cahana sonsuz heyrətim mənim. İdrakımla yaşıddı eşqin, həsrətim mənim. Böyük bir şair dünən vaxtın qısalığından dad çəkib uzan. Anı qısa ömrünü o uzatmaq istədi. Ey an, sən uzan, deyib vaxta böhtan yazdı o. Əgər həsrət çəksəydi, ana yalvarmazdı o. Onda o bilərdi ki, həsrətin bircə anı bərabər dillərə. Bircə günlük ayrılıq, neçə illik vüsaldan uzun olur yüz kərə. Bircə günlük ayrılıq bir ömürlə tən olur. Həsrət vaxtı uzadan, səbri gödəldən olur. Həsrətin məhəkdaşım, həsrətin yol yoldaşım. Yanır başım üstündə o ulduz tək, o gün tək. Mərdanədir, böyükdür, həsrətində özün tək.